Odur ki, Salt rayon icra başçısı, çok hürmetli Cənab Elmir Bağırov'dan xahiş edir ki, indi qış qapısıdır, ailə çöldə qalıb, vaxtında müdaxilə eləsinlər, bu evin təzdən bərpa olunmasına köməklik göstərsinlər. Kanalımıza Saatlı rayon Sultanabad kənd sakini Səyyad Balışov müraciət edərək bildirir ki, onların yaşadıkları fərdi yaşayış evində işıq xəttində olan qısa qapanma nəticəsində onun evi yanaraq kül olub. Vətəndaş qış ayları olduğunu aidiyyatı qurumların nəzərə almasını və rayon icra hakimiyyətinin başçısının onlara kömək etməsini kanalımız vasitəsilə xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, ailəyə aidiyyatı qurumlar öz yardım əlini uzatacaq. Odur ki, Salt rayon icra başçısı, çox hörmətli Cənab Elmir Bağırovdan xahiş edir ki, indi qış qapısıdır, ailə çöldə qalıb, vaxtında müdaxilə eləsinlər, bu evin təzdən bərpa olunmasına köməklik göstərsinlər. Və bütün cəmaatdan da xahiş edirik, onlar da köməklərini göstərsinlər. Hər halda elik, oba yox, müsəlmançılıqdır, cəmaat da köməklik eləyəcəklər. Ancaq ilk öncə, demək dövlət orqanlarından, icra başçısından xahiş edirik ki, vaxtında bu evin bərpa edilməsinə köməkliklərini göstərsinlər. Kanallarda ümumiyyətlə su olmayıb, demək bu su kənidir, içmək üçün bura su yığırlar. Bax, burayla, demək buradakı olan, o da az olub su, ondan da su yığılmaq qeyri mümkün olub. Odur ki, əşyalar hamısı yanıb, gördüyünüz kimi burada heç biri istifadə olunacaq keyfiyyətdə deyil, hamısı işdən çıxıb. Sağ olsun, kənd cəmaatı hamısı toplaşıb bura, özləri də əlindən gələn köməkləri göstərmək istəyirlər onlar da. Onlar da sağ olsunlar. Ancaq dövlət vaxtında öz köməkliyini göstərib qış qapısıdır. Bu ailəni çöldə qalıb.